Bakı Ələt, Qazax, Gürcüstan dövlət sərhədi avtomobil yollarının Kürdəmir rayonunun Kərrar kəndi ərazisindən keçən hissəsində baş verən ağır qəzada 2 nəfər ölüb, 8 nəfər yaralanıb. Sferas xəbər verir ki, Mercedes Sprinter markalı sərnişin daşıyan mikroavtobus qarşısında hərəkət edən mişar daşı ilə dolu KAMAZ markalı yük maşını çırpılıb. Nəticədə ilkin məlumata görə 2 nəfər ölüb, 8 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıblar. Yaralılar Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hazırda faktla bağlı araşdırma aparılır.